Hər vaxtınız xeyir dəyərli izləyicilər, əziz Real Əmlak izləyiciləri. Sizinlə mən Real Əmlak Daşınmaz Əmlak Agentliyinin onlayn səhifələrinin, internet səhifələrinin təqdimatçısı Anar Cəbrayıl. Növbəti görüşlərimizin birində bir daha görüşürük. Biz hal-hazırda Xəzər rayonu Mərdəkan qəsəbəsi məşhur Santral Elektrikin yaxınlığında bir gözəl bir bağ evinin çəkilişi ilə məşğuluq. Görürsünüz, necə gözəl həyət yanı sahəsi, necə gözəl daşlarla, zövqlü bir gözəllik verən daşlarla döşənilibdir. Çox səliqəli, fikir verin, ətrafda, arxada da indi baxacaq, dekorativ ağaclar, gözəl yaşıllıq. Yoldan, əsas yoldan təxminən 100-150 metr içəridə inşa edilib bu həyət evi. Geniş darvazası görürsünüz, geniş həyəti. Sağ tərəfdə əsas nüanslardan biri, bizim millətin sevdiyi nüanslardan biri, kababxanası da var və ən önəmli mövzulardan biri də, ən önəmli gözəlliklərdən biri də baseynimizdə mövcuddur. Qeyd edeyim ki, bu həyət evimizin, bağ evimizin həyətyanı sahəsi, torpaq sahəmiz 8 sotdur. Sənədlər hamısı qaydasındadır, tikilinin və torpağın. Geniş zirzəmisi var, təxminən hündürlüyü 2 metr olan bir zirzəmisi var. 2 mərtəbədən və bir də mansardan ibarətdir ki, təxminən 7 otaq mövcuddur. İndi biz bir-bir baxa-baxa hamısı haqqında ətraflı məlumat verəcəyik. Zəhmət olmasa, bərabər şəkildə yavaş-yavaş daxil olaq. Elə bura çıxmışkən bu surahını görürsünüz. Burada gözəl bir çay süfrəsi üçün əla bir xudmani bir ərazi var. Lazım olsa yay vaxtı, necə deyək, günəş şüasından qorunmaq üçün tavanda düzəldilib. Burada bir xudmani çay süfrəsi açıb istirahat eləməkdən mümkündür. Biz hal-hazırda içəri daxil olaq. Buyurun. Bura gördüyünüz kimi çox xudmani bir holu var. Sol tərəfdə qəşək səliqəli bir güzgülü qarderobumuz var. Burada paltarlarımızı yerləşdirik. Bura baxmaq çox önəmli deyil. Bura geniş gördüyünüz kimi holdur, ikinci holdur. Mənzilimizin birinci mərtəbəsi, daha doğrusu həyət evimizin birinci mərtəbəsi, bir geniş zal, bir mətbəx, bir sanitar qovşaq və bir də iş otağından ibarətdir. Buyurun, baxın, bura zalımızdır. Fikir verin, necə böyük, geniş bir zalımız var. Bir şeyi nəzərinizə çatdırım ki, bir fikir verin, buna zəhmət olmasa. Səsi görürsünüz. Divarlar ümumi izolyasiya olunubdur. Yəni, sahibkarın dediyinə əsasən deyirik, bu boyda zal 1-2-3 seksiya ilə tam isinir. Yəni, izolyasiya sisteminə nəzər eləyiblər, o qədər güclüdür ki, kombi gücü çatır. Bütün bu, böyük bu həyət evin, villanı, bağ evin yaxşı şəkildə isitsin. Buyurun, gəlin, bura mətbəxtdir. Bura mətbəximizdir, gözəl xudmani bir mətbəximiz var. Fərqli rəngdə, fərqli rənglərin tandemində çox az rast gəldiyimiz ağ və palıd rəngdə, kariçni rəngdə mətbəx mebeli düzəldiblər. Bütün elektrik avadanlıqları da quraşdırılıb. Bunları niyə görə deyirəm? Qeyd edeyim ki, bu bağ evimiz mövcud olan gördüyünüz bütün əşyaları ilə birlikdə satılır. Bura birinci mərtəbənin sanitar qovşağıdır. Burada iş otağı kimi nəzərdə tutulub. Buranın özünün də sanitar qovşağı var. Ancaq vaxt məhdudiyyətini nəzərə alaraq hər dəfə sanitar qovşaqlarına baxmağa ehtiyacı yoxdur. Niyə bunu deyirəm? Çünki hər otağın, indi biz ikinci mərtəbəyə çıxdıq da bunu şahid olacaq, hər otağın özünün məxsusi sanitar qovşağı var. Qeyd edeyim ki, buradan zirzəmiyə enişdir, amma biz ora baxmırıq. Biz dərhal pilləkənlərlə addımlayaraq
İkinci mərtəbəyə çıxırıq. İkinci mərtəbəyə çıxdıq biz. Görürsünüz, qəşək təxminən uzun, eni 3 metr, uzunluğu 8 metr olan böyük bir holumuz var. Dərhal sağ tərəfdə bir yataq otağımız var. Bura bir yataq otağımızdır. Bütün yataq otaqlarının hamısında sanuzel var. İndi biz hamısına baxmasaq da, digər otaqlara da baxarıq şahid olmaq üçün. Üzbəüz olan növbəti bir yataq otağımız buradadır. Burada da bir sanitar qovşağımız var. Buyurun, baxın. Bütün sanitar qovşaqlarda duş kabina quraşdırılıbdır. Yəni, rahatçılıq üçün, arxayınçılıq üçün hər şey öz yerindədir. Hər otaqlarda da standart termo, dolab, yataq dəsti, kombi avadanlıqları. Qapılara fikir verin. Fərqli qapılarda görürsünüz bunlar. Yəni, gözəl işləməklə düzəldilmiş qapılardır. Maraqlıdır. Hər evdə rast gəlməyəcəyimiz qapılardır. İşıqlandırma sisteminə fikir verin. Bütün otaqlarda çılçıraq mövcuddur. Əlavə olaraq da spotlardan istifadə ediblər ki, daha işıqlı olsun. Bura iş otağıdır. İş otağı da demək olar. Paltar qurutma otağı da demək olar. İndi ütü stolu qoyublarsa, yəqin paltar qurutma və paltar ütüləmə otağıdır. Bura böyük yataq otağı. Yataq otaqlarının içində, deməli bu mərtəbədə iki ən böyük yataq otağı var. Bir budur, bundan üzbəüz olan buranın da özünün, baxın. Buranın da özünün sanitar qovşağı var. Ənənəyə sadiq qalaraq duş kabina, moydadır və unitaz, geniş bir sanitar qovşağı var. Ən nəhayət yataq otağı budur. Burada dediyim iki böyük yataq otaqlarından biridir. Buranı da fikir verin. Biri də nəzərə alaq ki, bütün otaqların hamısında, səhv etmirəmsə gördüyüm qədər, kondisioner sistemi də quraşdırılıbdır. Burada sonuncu yataq otağı bu mərtəbəyə aid olan, burada da fikir verin, sanitar qovşaq. Eyni quruluşda moydadır, unitaz, duş kabina, ancaq burada rəng seçimi başqadır. Yəni, hər otağı da divar kağızları ilə, necə deyək, sanitar qovşağın kafel metlağının rəngi tam başqadır. Bura bir otaq, sonuncu otaq və biz indi buradan ən əsas məsələlərdən biri çıxırıq mansara. Biz indi mansara daxil oluruq, ən sonuncu fikir verin. Bütün otaqlar eyni ilə də mansar. Döşəməsi parketdir, əla sort parketdəndir. İndi bilmirəm, siz də müşahidə edə bilirsiniz, yoxsa yox. Bəh-bəh, almanın düzüblər pəncəriyə qoxusu qeyradi bir gözəllik verir. Bura mətbəx hissəsidir, düzdür, mətbəx mebeli quraşdırılmayıb, amma tək problemimiz bu olsun. Buranın da özünün sanitar qovşağı var, balaca. Bura baxmalıyız, yoxdur. Eyni ilə burada da kombinin, görürsünüz, avadanlıqları quraşdırılıbdır. Bura mansardır. Hündürlüyü getdikcə, gördüyünüz kimi, azalır. Belə əziz izləyicilərimiz, yəni çox burada vaxt məhdudiyyətini nəzərə alaraq danışmaq ehtiyacı yoxdur. Yəni, həqiqətən də göz oxşayan bir təmir, ərazi olaraq yolun yaxınlığında 7 otaq, təxminən 6-7 otaqdan ibarət olan bir gözəl bir bağ evi. Əlavə məlumat almaq istəyənlər üçün aşağıda olan nömrələr kifayətdir ki, zəng eləyib oradan məlumat ala bilərsiniz. Növbəti görüşlərimizdə görüşmək ümidi ilə sizlərlə ayrılırıq. Sağ olun, salamat qalın.